Bir grup özünü imtiyazı elan edilmiş şəxslər və biz çoxluq o imtiyazdan məhrum edilmiş şəxslər kimi yaşamağa davam edirik. Rasim Əliyev də bizim sıramızda imtiyazlardan məhrum edilmiş şəxslərdən biridir. Rasimə qarşı cinayət törədənlər isə imtiyazlar sırasına daxil olan şəxslərdir. Bu qələmi ilə kamerası ilə mübarizə aparır. Yəni, peşəsi ilə mübarizə aparır. Biz çox təəssüf edirəm ki, o arzuladığı, yaşamaq istədiyi Azərbaycanı görmədi və aramızdan vaxtsız getdi. Bu ananın və atanın buradakı gözyaşlarını, heç bir peşmançılıq, heç bir nə yüyə bilməz. Yalnız və yalnız bu günahkar insanlar layiqli cəzalarını tapmalıdırlar. Kardeşim baş tarafa koydu.